Salam, hər vaxtınız xeyir. Dünya Kirinmalı TV efirdədir. Sizinlə Dünya Kirinmal qəzetinin və TV'sinin baş redaktoru, təsisçisi Əjdər Təzəxanoğludur. Ötən sayımızda biz Yasamal rayonu ərazisində yerləşən Həkimləri Təkmilləşdirmə İnstitutunun yataqxanasında baş verən hadisələr ətraflı məlumat vermişdik. Söhbət ondan gedir ki, həmən yataqxanada hal-hazırda 2 həftədən yaxındır ki, yataqxananın qazla təmin olunmur. Səbəb, birinci dəfə biz görüşəndə məlumat vermişdim ki, Fövqəladə Hallar Nazirliyinin güya əməkdaşları orada reyd keçirdiblər. Reyd əsasında qeyri-qanuni 15'lik turbalarla qeyri-qanuni qaz çəkdiklərinə görə oranın qazlaşmasını dayandırıblar və bugünkü günə kimi də həmən yataqxana qazla təmin olunmamışdır. Onlar səbəb qoyaraq Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarının yazdığı rəydə göstərilir ki, doğrudan da orada propan qazının partlaması nəticəsində bir hadisə baş verərsə kim məsuliyyətini daşıyacaq? Sualı doğrudan maraqlı sualdır. O düz sualdır. Sonraki epizodda öyrəndik ki, biz Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarına əlaqə saxladıq. Öyrəndik ki, onların bura heç aidiyyəti yoxdur. Sadəcə qazı kəsən Azərqaz ASC-nin rəhbərliyidir. Orada 204 xidməti var. Biz zəng eləyib onlarla əlaqə saxladıq. Biz onlar haqqında, onların əlaqə saxlamamıza ətraflı məlumat vermək istəmirəm. Sadəcə bizə verilən məlumata görə Azərqaz ASC-nin rəhbərliyi adından oranın belə götürək operatorumu, cavabdeh şəxsi cavab verdi ki, bəli, doğrudan da orada qaz kəsilib. Səbəb isə qaçqın və məcburi köçkünlər üzrə, iş üzrə Dövlət Komitəsinin sədrinin, yəni həmən komitə, həmən ərazidə qaçqınların qaz pulunu ödəməmişdir. Çox maraqlı bir sual ortalığa çıxdı. Biz doğrudan da bizim üçün maraqlı oldu. Nətər olur ki, bunların hər dəfə dövlət bunlara 60 manat, qaçqın və 60 manat pul köçürdür. Və hər ay bunlara pul köçürdəndə dövlət, bura çörək pulu deyirlər, köçürdəndə həmən puldan 33 manat çıxırlar. Sual olunur, bu pullar hara gedir ki? Başa düşmədim. Yəqin ki, bizim üçün qaranlıq qaldı, əlaqə saxlaya bilmədik. Nə Şəhriyarla, nə Niyaməddinlə, nə Rövşən müəllim Rızayevlə. Bunlar, başqalarının adını çəkmək istəmirəm. Sadəcə olaraq bunlar nə demək istədiklərini də başa düşmədik və nə etmək istədiklərini də doğrudan başa düşmədik. Sadəcə bildiyimiz odur ki, bunlar demək həqiqətən orada yaşayan insanları adam yerinə saymır. Özlərinin məcburi köçkünlərini, qaçqın və məcburi köçkün adam yerinə saymır, qazlarını kəsiblər. Hansı əsasdan kəsilib, onu özləri bilirlər. Azərqaz ASC-nin rəhbərliyi bilir, bir də qaçqın və məcburi köçkünlərlə iş idarəsi, Dövlət Komitəsinin rəhbərliyi bilir. Bizə məlumat verdi ki, orada borcu olduğuna görə, boşlu olduğuna görə, ona görə kəsilib. Başa düşmədim, kimə borcu var? Onların hər ay 60 manat pulundan 33 manat çıxırsınız. Siz nə fikirləşsiniz, nə etmək istəyirsiniz? Kolxoz bazarına döndərmişsiniz siz. Pulunuzu yığa bilmirsiniz, verdiyiniz, işə gəldiyiniz, düzəldiyiniz pulu yığa bilmirsiniz deyir. Məcbur olursunuz, cəmaatdan qisas alırsınız. Soyuq aydır. Orada şəhid ailələri var, qazilər var, ailələri var, uşaqları var. Nə fikirləşsiniz? Bəs onlar soyuqda nətər dayanmalıdırlar? Niyə belə edirsiniz siz? Vallahi Quran haqqı dövlət başçısının bundan xəbəri yoxdur. Siz elə hərəkət edirsiniz, hər biriniz. Ya Azərqaz ASC-nin rəhbərliyi, ya Qaçqın göstərmək istəyir ki, buranın Azərbaycanın elə bir ağası bizik. İcra hakimiyyəti heç yuxarıda da, onlar haqqında sonra söhbət edəcək. Siz başa düşürsünüz, orada əhali yaşayır. Siz millətli prezidentin üstünə niyə qaldırırsınız? Çünki sizin hamınız Boz kardinalın əmrinlə gəlmişsiniz. Baxmayaraq, əksəriyyətiniz Yeni Azərbaycan Partiyasının üzvü olmağına baxmayaraq, sizin
hələ də fikriniz elə sizi ora qoyanlar, sizi ortalığa çıxarıb vəzifə verənlər elə Bozkır 5-ci kolonun adamlarıdır. Siz təmizlənməlisiniz. Siz o vəzifəyə layiq deyilsiniz. Sizə qısa bir müddət vaxt veririk. Onsuz da bunu ictimailəşdirəcəyik biz. Çox geniş miqyasda ictimailəşdirəcəyik ki, Azərqaz ASC-nin rəhbərliyi də, Qasımkomun təzə gələn rəhbərliyi də deyir ki, verdiyimiz pulu çıxartmaq üçün onların qazlarını kəsirik. Bu şantaj deyil. Sadəcə deyirik, niyə qazın bir... Axı onların 60 manat verilən çörək pulunun 33 manatını çıxırlar. Siz bizə izah edin, burada səhv nədir? Siz izah edin, mən başa düşəcəm sizi. Siz hörmətsizlik edirsiniz. Mən keçən dəfə özüm izah elədim ki, orada qayıdış planına əsasən 10 nəfər ailəyə yaxın hamısı öz yerlərinə qayıdıblar. Ora boşaldı. O boşalanda nə edirlər? Hər biri gedir bir dənə klient tapır özünə, deyir, gəl evi satıram sənə 1000 manata, verdim sənə. Başa düşmədim. Ora hərənin özünün satdığı evidir, kolxoz bazarıdır və yaxud da mehmanxanazaddır və yaxud da şəxsi evi tikir, satır. Ağılsız cəmaatımızda inciməsinə gedib alırlar, pul verirlər, alırlar, yaşayırlar. Oranın məyər kombinatı yoxdur, oranın yiyəsi yoxdur. Nətər yiyəsi yoxdur ki, orada dırnaq sexi aça bilir, dərzi sexi aça bilir, istədiyin qoyur, çıxır, özünün cibinin xərcliyini fikirləşir, amma orada fikirləşmir, kim qalır, kim qalmır. Azərqaz ASC-nin rəhbərliyinə xahiş edərdim, bizim redaksiyamıza ən aşağısı məlumat verərdilər. Nömrəm, telefon nömrəm 051 689 38 94-dür. 24 saat qaynar xəttiyəm. Siz məlumat verin ki, doğrudan da bu məsələnin, qazın bağlanması sizlə əlaqədar deyil, qaçqın və məcburi köçkünlərin iş üzrə Dövlət Komitəsinin sədri Rövşən Rızayevin borcu olduğuna görə siz oturub borc var, xərc var, ona görə cəmaatı niyə incidirsiniz? Siz ora qoyublar, məhər bu işlə məşğul olmalı. Bu qədər. Sizdən cavab gözləyirik. Təcili orada qazla təmin olunmalıdır. Necə eləyəcəksiniz? Nətər eləyəcəksiniz? Onu siz bilərsiniz. Cəmaatımızı incitməyin. Dəmir yumruq yerindədir. Sizə də vaxt çatacaq. Qısa vaxtda deyəcəyik. Ətraflı gələn sayımızda. Çox sağ olun.